Son günlər Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Havuş, Ordubad rayonunun Nürgül, Şahbuz rayonunun Güney Qışlaq yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini bir neçə dəfə atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Maraqlıdır ki, yüksək Amerika Birləşmiş Ştatları rəsmisi O'Brien'in səfərindən sonra Ermənistanın davranışlarında ciddi dəyişiklik müşahidə olunur. Bunu müxtəlif mövzularla bağlı səsləndirilən bəyanatlardan və atılan addımlardan da görmək olar. Məhz belə bir məqamda Ermənistanın Naxçıvanı atəşə tutması nədən xəbər verir? Bu, oradakı revanşistlərin təxribatı ola bilərmi? Hərbi siyasi şərhçi Emil Həsənli Bakı xəbəri açıqlamasında deyib ki, atəşkəsin pozulmasının bir neçə səbəbi ola bilər. Həm keşişin, həm Sərkisyan və Kürsəryan rəhbərliyi ilə dalbadal etiraz aksiyaları keçirdi. Ermənistan cəmiyyəti müharibədən çox qorxur. Onlar yaxşı başa düşürlər ki, ardarda atəşkəs pozulsa, Azərbaycan dövləti Ermənistanı cəzalandıracaq. Cəmiyyəti təhdid etmək üçün bu vasitələrdən istifadə edirlər. Hərbi şərhçi hesab edir ki, əgər bu təxribatdırsa, onu təşkil edənlərin Ermənistan dövləti tərəfindən cəzalandırılması vacibdir. Azərbaycan və Ermənistan bu cür təxribatlar baş verəndə hər iki tərəfin araşdırma aparması barədə razılıq əldə etmişdir. Naxçıvan istiqamətində baş verən təxribata görə erməni tərəfindən tələb etmək lazımdır ki, araşdırma aparsınlar. Çünki Paşinyanın kommunikasiyaların açılması və sülh sazişinin yaxın bir aya imzalanması ilə bağlı verdiyi bəyanatla Naxçıvan istiqamətində 3 rayonumuzun atəşə tutulması ciddiyyət təşkil edir. Naxçıvan ərazisi uzun fasilədən sonra təzədən Ermənistan tərəfindən atəşə tutulub. Özü də Amerikalı yüksək postlu şəxsin qonşu ölkədə olduğu bir vaxtda. Bu təsadüfdürmü? Məqsəd Ermənistan ordusunu növbəti təxribatlara hazırlamaqdır. İrəvan bununla gərginlik görüntüsü yaradıb, Azərbaycanı beynəlxalq aləmdə çətin vəziyyətə salmaq məqsədini güdür. Yeni eskalasiya toqquşma yaratmaqla Amerika Birləşmiş Ştatlarından və Avropa Birliyindən hərbi siyasi dəstək almaq və ölkəmizə qarşı istifadə etmək istəyir.